Moskvada fəaliyyət göstərən İllüzyon Kinoteatrı Azərbaycan Mədəniyyət Nazirliyi ilə birgə fevralın 7-sindən 15-nədək tamaşaçılara Azərbaycan kinosunun geniş retrospektivini təqdim edəcək. Proqramda kino tariximizin səssiz filmlərindən başlayaraq, müxtəlif vaxtlarda eləcə də Sovet dövrünün son illərində çəkilmiş bir neçə ekran əsəri, həmçinin müasir rejissorların beynəlxalq kinofestivallarda uğur qazanmış filmləri nümayiş olunacaq. Retrospektiv Fariz Əhmədovun sonuncu filminin nümayişi ilə açılacaq. 19 filmdən ibarət proqrama komediya və triller, nağıl və dedektiv, kino, sevgi hekayələri, sosial dramlar və surreal britçalar daxildir. Layihə çərçivəsində kino tənqidçilərinin mühazirələri və rejissorlarla görüşlər də təşkil ediləcək. Hayır, nə olsa deyilir.